Milano Mebel'in baş sponsorluğu, Masla Dobre Yağları ve Ali Ahmet Şirniyat Evinin sponsorluğu ile Saygı ile bu akşam təqdim edir. Bir müddət Rusya şov biznesinə sığınan Samir Cavadzadə. Musiqiləri daha deyərdim yazdırmıram. Müğənni Nura Surini niyə bağışlaya bilmir? Bu düzgün efirdə ifadə deyildi. Sən borcusun, mən borcluyum. Ramal İsrafilov bayağı mahnılara bəstəkarlıq etməkdə ittiham olundu. Deməli onda mən millətimi mən koruyuram. Hörmətli bəstəkarlarımız var. Gizlincə ona mahnı yazdırır, mən qulağıma çatırdım. Üzeyir Mehdizadə də bostanı tuşlananlardan oldu. Belə bak, beləncə adamlarına gümüşlə dolu danışmaq lazımdır. Bu dəfə Niyam Salami. Hata, gel get da buradan da. Umar Qədimova. Elnare Abdullayeva. Sana pişirilmə, yaxşı yaxşı bəs. Və Alim Qasımov. Bir ayam, manyam. Parodiya olundu. Ramal İsrafilovun ağlını başından alana. İlk dəfə tanış olduq da burada. Ya, ona görə geçib oturmuşsan orada. Dilarə Qasımova bu münasibətə nə reaksiya verəcək? Yaxşı ki, özüm dostlaşdım. Sonra deyəcəklər ki, mənim əlimlə dost olub. Xanım sənətçi gündəm zəbt edən açıq-saçıq şəkillərindən də danışdı. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendləri artıq Bakıda, Milano Mebel'də. Evimizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş də edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarlarda təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, bunun üçün yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrələri 055 625 6565 050 496 0001 012 564 22 60. Milano Mebel. İllərin sınağından uğurla çıxan, qədim ənənələri yaşadan Əli Əhməd Şirniyyat Evi. Burada Şəki halvası, barama şirini, toynoğulu, tel halva və başqa şirniyyat növləri təklif olunur. Ənənəvi şirniyyatların əsil ləzzəti sizi heyran edəcək. Əli Əhməd Şirniyyat Evi. Ünvan Şəki şəhəri, Axundov prospekti 122. Telefon 24 244 24 39. Mobil 055 842 42 42 Əli Əhməd Şirniyyat Evi. Verilişin baş sponsoru Milano Mebi. Hər vaxtınız xeyir olsun və hamınızı salamlayıram. Sayqa ilə bu axşam Ramalın gözəl ifası ilə başladı. Əlbəttə ki, bu yerdə RM qrupu, Rövşən, Rövşən, buyur sən əyləş. Rövşən, mən çox istəyərdim. Ha, bax, bu başqa məsələ. Hoş gəlmişsiniz, hamınızı sizi də salamlayıram. Çox istəyərdim ki, tamaşaçılarımıza bir daha bu gözəl qrupu təqdim edəsən. Əvvəla sizləri salamlayıram. Sağ ol. Qonaqlarımızı salamlayıram, tamaşaçılarımızı salamlayıram. Bizim RM qrupu dostları, Zakan qardaşımız, Elsevər qardaşımız. Elsevər, əl çalın. Seymur. Alqışlayaq. Zakir. Zakir. İlqar. Orxan səsi olsun. Səs rejissorumuz. Bəli. Orxan, Orxan. Orxan, Orxan. Çünki hamımız bu dəqiqə Orxandan asılıyıq.
O necə alqışlamayabilirik? Bəli, bəli. Elədir. Xoş gəlmisən. Çok sağ olasın. Çok sevindim. Sən mənim çok əziz ve doğma, mənə çok yakın olan dostlarımdan birisən. Ama senin kadar da çok sevdiğimiz bir dostumuz da var. Adın sendir, familiyasın ben. Gel, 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 gel buraya, gel. Aha. Beləliklə indiki qonağımızı sizə. Respublikamızın hələ nə xalq artisti, nə əməkdar artisti? Olmayıb. Olmayacaq, olacaq da inşallah. İnşallah olacaq. Sevimli müğənnimiz Samir Cavadzadə. Çok sağ olun, hoş geldin. Her zamanki kim utanacak? Arzu edirik, bayağıdan sen oradasan. Arzu edirik ki, sen Allah Teala tezliğinden əməkdar artisti, xalq artisti daidinden layık görülürsün. Yani onun için de böyle işler görmeye lazımdır. Can, ay Samir, sen adam bu kadar tevzikler. Sen mahnıların var ki, bir mahnın sen illere değer. Bəli. Çok vallahi sağ olun. Eleyse İfan, buyur. Elə biz bir yerde fabrika veririz. Şehaya darıxır besin.
Samir, buyur. Necəsən ay Samir? Yaxşıyam, çox sağ ol. Haralardasan? Başdan. Haralardasan ay Samir? Bakı şəhərində. Sən içində oturub qonaq. Hə, yoxdur, çox yoxdur. Axtaranda gələ bilcəm buradan. İnanırsan haralardadırsa axtarıb tapa bilmirdik. Özüm tapmışam onu. Bir müddət ümumiyyətlə olmadım Bakıda. 2015-in ortalarından və 2016-nın dekabr ayına qədər mən Bakıda yaşamadım. Niyə? İncidin getdin? Yoxsa təklif aldın getdin? Orada da pis deyildi. Hə? Əsas odur ki, yaxşı idi. Yaxşı idi. İfalar lazım idi çünki burada. Orada bilirsiniz necə idi? Ya mən oran şov biznesinə qatılsaydım, mən gələk sırf Rus dilində ifa edərdim. Düzdür, mahnılar da var idi. Artıq hətta bir mahnım belə yazılmışdı. Amma qayıtmaq istədim. Çünki burada mahnılar var idi. Hansılar ki, doğrudan da mən cəlb edirdi. Necə ki, indiki mahnım istəyirəm. O haqda biraz danışam. Çox gözəl mahnıdır. Təşəkkür edirəm. Şəhər darxır biz siz adlanır. Buradan Lalə Məmmədova təşəkkür eləmək istəyirəm. Sözləri və musiqisi. Dostumuz, müğənnimiz yox. Bəstəkar Lalə Məmmədova var. Yazar niyə yazmır? Yox, yazar, amma ki, eşitməmişəm də, hə? Soyadları, adları eynidir deyə, belə bir az. Onu Məmməd və Lailə deyək ki, bir az çaş-baş qalmasınlar. Ay, sağ ol. Bəs indi növbəti nələrinsə, Ramal, nəsə bir mahnız ad var Samir üçün? Sağ olun, işləmişik, Samirlə bizim iki mahnımız var. İnsafsızlar, bir də mənim üçün yox. Ramal mənə iki mahnı yazıb, mən deyərdim ki, o mənim ilk solo mahnımı yazdım, mənim üçün yox və sonradan daha bir gözəl mahnı gəldi, İnsafsızlar mahnısı, hansı ki neçə illərdə o mahnı səslənir. Ramal özü nəyi düşünür, onu yazır da. Və bu yaxınlarda. Yəni, bəyəndi, bəyəmə deyib. Sən bilirsən ki, bunun səsinə və bunun abı havasına, bunun təbiətinə uyğun ola biləcək bir şeydir. Çox sağ ol, sən. Deyərdim ki, qoy Ramal de də, bir neçə gün bundan qabaq yeni bir mahnı üzərində işləyirdi. O da elə-belə bədaiyyətən oturduq. Demək olar, sözlərin Samir yazdı. Yox, mən elə bir başlığını deyirəm, Ramal arxasını yazdır. Mən bax, bizdə həmişə belə alın. Bütünlüyünə bir-birimizə kömək eləyirik, yalnız. Bir mövzu deyirəm, bir dəfə sözü deydim ki, Ramal, bir mahnıya, bir insana aid istəmirəm, insafsızlar istəyirəm, yəni bir neçə insana aid olsun. Həmən anda oturdu piyaniyanın arxasına, Ramal bu mahnını bəstələdi. Və sözlər necə gəldi? Sözlərin də Samirin istəyinə uyğun verdiyi enerjini təzdən qaytardım ona. O artıq mahnı hazırdır mı yoxsa? İnsafsızlar. O artıq 5-in mahnısı. Canıbimdən vurdular. Aa, həmin mahnı. İnsafsızlar. Bugün oxuyacaq. Səni məndən aldılar. 5-il 6-il bundan əcək. Mən deyirəm, təzə bir variant. O təzə bir mahnı üzərində işləyirib və Ramala həmişə o gündə yazmışam ki, Ramal, mahnı yaz məni. Mahnı yaz. Verilişin baş sponsoru Milano Mebel, sponsorları Maslo Dobra Yağları və Əli Əhməd Şirniyyat Evi. Bir müddət Rusiya şov biznesinə sığınan Samir Cavadzadə. Musiqiləri daha, deyərdim, yazdırmıram. Müğənni Nura Sovini niyə bağışlaya bilmir? Bu, düzgün efirdə ifadə deyildi. Sən borcdursun, mən borcluyum. Ramal İsrafilov, bayağı mahnılara bəstəkarlıq etməkdə ittiham olundu. Deməli, onda mən millətimi mən qoruyuram. Hörmətli bəstəkarlarımız var. Gizlincə ona mahnı yazdırır, mən qulağıma çatırdım. Üzeyir Mehdizadə də bostanı tuşlananlardan oldu. Elə bax, beləntik adamlarına gülüşlə dolu danışmaq lazımdır. Bu dəfə Niyam Salami. Hata, gör gət damırdan da. Umar Qədimova. İlahi təndən, illədən nətən. Elnare Abdullayeva. Aşanım, pişirləmə, yaxşı-yaxşı bəsin. Və Alim Qasımov. Bir mayam, mayam. Parodiya olundu. Ramal İsrafilovun ağlını başından alana. İlk dəfə tanış olduq da, burada. Ona görə gecib oturmuşsan orada. Dilarə Kazımova bu münasibətə nə reaksiya verəcək? Yaxşı ki, özüm dostlaşdım. Burası da deyəcələr ki, mənim əlimlə dost olub. Xanım sənətçi gündəm zəbd edən açıq-saçıq şəkillərindən də danışdı. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru
Milano Mebel. Türkiye'nin ve İtalya'nın meşhur klasik ve avantgard mebel brandları artık Bakı'da. Milano Mebel'de. Evimize mebel aktarırsınızsa Milano Mebel salonuna baş çekmeden karar vermeyin. Milano Mebel'de evinizin təmir ve dizayna uygun hazır mebeller seçebilirsiniz. Ve hatta beğendiğiniz mebellerin ölçü ve dizaynına uygun sipariş de edebilirsiniz. Mebellerle yanaşı burada İtalya istehsalı olan çılçırak ve ev aksesuarları da teklif olunur. Evinize farklılık, güzellik ve keyfiyet aktarırsınızsa seçiminiz Milano Mebel'den olsun. Milano Mebel'de kıymetler fabrik satış kıymetleriyle eynidir. Evinizi benzersiz etmek istəyirsinizsə, bunun için yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrəleri 055-625-6565, 050-496-0001, 012-564-2260. Milano Mebel. İllərin sınağından uğurla çıxan, qədim ənənələri yaşadan Əl-Əhməd Şirniyyat Evi. Burada Şəki halvası, barama şirini, toynoğulu, tel halva və başqa şirniyyat növləri təklif olunur. Ənənəvi şirniyyatların əsil ləzzəti sizi heyran edəcək. Əl-Əhməd Şirniyyat Evi. Ünvan Şəki şəhəri, Axundov prospekti 122. Telefon 24-244-24-39. Mobil 055-842-42. 42-42. Əl-Əhməd Şirniyyat Evi. İllərin sınağından uğurla çıxan, qədim ənənələri yaşadan Əl-Əhməd Şirniyyat Evi. Burada Şəki halvası, barama şirini, toynoğulu, telalva və başqa şirni növləri təklif olunur. Ənənəvi şirniyyatların əsil ləzzəti sizi heyran edəcək. Əl-Əhməd Şirniyyat Evi, Ünvan Şəki şəhəri, Mirzə Fətəli Axundov prospekti 122, telefon 024-244-2439, 055-842-42-42. Biz işlərimizdə Milandakı sənəti, dəbi, harmoniyanı əks elətdiririk. Və başqalarından fərqli olaraq, cansız bildiyiniz əşyalara ruhumuzu veririk. Çünki biz də bilirik ki, ideal rahatlıq üçün təkcə bədəniniz yox, ruhunuz da dincəlməlidir. Milano Mebel'də klasik və avantgard mebellərlə yanaşı, mətbəx mebelləri, çılçıraqlar, pərdələr və zövqlə işlənmiş qapılar. Bir sözlə, evinizə lazım olan hər şey. Milano Mebel. Toxun, hiss et və yaşa. Körpəmiz böyüdükcə, biz ona ən sadə işlərdə kömək edirik. Qrip və zökəm, müalicə və profilaktika etməyə uşaqlar üçün anaferon kömək edə bilər. Soyuq havada qrip və soyuq... Verilişin baş sponsoru Milano Mebel, sponsorları Maslo Dobra Yağları və Əl-Əhməd Şirniyyat Evi. Sən ümumiyyətlə belə təbiətən o qədər sakitsən, o qədər belə kənarda gəzirsən, hətta neysə bir qalmaqal olanda da ondan uzaqya qalırsan. Amma baxan, sizin dostluğunuza baxanda Ramal həddindən artıq çox çılğındı. Kim nə desə həmən cavabını verəcək, özü diplomatik formada cavabını verəcək. Yaxşı mənada da. Hə də, hə, diplomatik formada, yəni əgər orada hansı əgər əksik varsa, onu gözəl bir formada onu çatdıracaq, müsahibələrini verəcək. Və mənə elə gəlir ki, sənin bugün artıq yenidən hansısa mahnılar üzərində işləməyin, bəlkə də oradan da geri dönüb gəlməyin, bəlkə hansısa hissəsi, bəlkə faizi Ramal sənin üzərində düşür ya yox? Biz dostum, mən əlbəttə çox istəyirəm ki, ölkəsində, ölkəmizdə Samir Cavadzadə fəaliyyətini göstərsin. Əlbəttə, mən də çox istəyirəm. Çox istəyirəm və çox gözləyirəm. O təbii ki, qalmaqalın sənə adiyyatı yoxdur. Öz mahnılarında, öz işində. Amma digər ki, hər zaman onsuz da qalmaqal olur. Söhbət özü qalmaqal deyəndə... Tamaşaçılarımıza da demək istəyirəm. Yəni, söhbət ondan getmir. Hansı senari hazırlar, hansı nə... Məsələn, mən sakit oturmuşam. Mənim ünvanıma bir də görsən kimsə nə isə deyir. Mən cavab vermirəm. İkinci dəfə nəsə deyir, yenə cavab vermirik. Üçüncü dəfə deyəndə deyir, ay bacı, ay qardaş, bu belə deyil, bu belədir. Axı, artıq o cavab verməyi adlandırırlar, nə qalmaqal. O cavab verilməyən hissələr montaj olunur, yerdə qalır cavab. 130-cu dəfədən sonra cavab verdim.
Niye bəs elə geç? Bir çox getdi elə bil. Ha? Çox getdi. O da əslində cavab olaraq nə idi? Mən yalnız misal gətirmək istəyirdim ki, bu düzgün efirdə ifadə deyildi. Mənə bildim. Qarşı ümumiyyətlə. Amma sən bunu Instagram səhifəndə də yazmışdın. Bəli. Və orada necə sənə geri bir cavab oldu yoxsa yox? Geri bir cavab o Instagram səhifədə yalnız direkt oldu bu. Yazdı və biz bunu öz aramızda həll etdik. Çünki uzun illər siz dost olmuşsunuz. Və belə deyim, aralarında su belə keçmirdi. Çünki deyəndə Samir, dedilər, hə, demək ki, Nura xanım onun yanındadır. Deyəndə Nura, deməli Samiri orada biz tapacaq. Yəni bu dərəcədə çox yaxın bir dostluq. Necə ki, indi Ramal sənlə eyni dostluq var. Biz Vaqif eyni müəllimin tələbələri, Vaqif Kərazadan tələbələri. Biz Samirlə artıq bir 15 ilin dostluyuq. Nə o popülər idi, nə mən popülər idim. Biz belə başlamışıq. Ona görə də inşallah ki, axıra qədər də elə o münasibətimiz. Bir söz deyim. Bax, bir neçə aylar olur ki, biz görüşmürük. İki ay, üç ay görüşmürük. Cüzi qədər incilik yoxdur bizim aramızda. Keçən dəfə mənə yazır ki, sən yox olmuşsan. Yazırım ki, mən yoxsa sən yox olmuşsan. Gülür. Biz bir-birimizi deməli. Gülür ona ki, hə, mən yox olmuşam, ona gülür. Təsəvvür eləyin. Nə onun telefonuna zəng çatır, nə mənim telefonum var. Sən telefonu zəng qeyri-mümkündür. Direktə, axırt girir direktə bir-birimizə ki, onda desin, salamsız, kəlamsız. Ya belə bir işarə, ya belə bir işarə. Ki, yəni, varıq da bir-birimizə. Bir-birimizə xəbərdarlıq ki, görək ki, minciyik bir-birindən. Sən borcdursun, mən borcdayım. Belə qəribə itmələr olur hərdən. Amma, Ramal... Mən elə yazmıram, mən yazıram, alo. Alo, gör nə gözəl. Amma sən bəs, bəs sən... Mənə deyirəm, bəli, eşitirəm, kimdir? Görürəm ki, bu direkt nə yazıram ki, Akazvisə? Ay, Ramal, sən də belə deyək də, bir də görsən ki, bir çox məqamlarda cavab vermirsən heç kimsəyə. Mən səni başa düşürəm. Bugün şəxsinə özüm zəyin vurmuşam sizə. Bəli. Mən çox sevindirdim, mən hətta təccübləndim. Çünki sənin telefonuma heç bir zaman zəng çatmır. Mən valla olur da belə şey. Mən o yaxşı başa düşürəm. Nəyə görə girir studiyaya, bir də oradan çıxmır. Mən deyirlər ki, sən bu telefonu neynirsən, işlədirsən, əgər bunu götürməyəcəksən. Ay, sağ ol. Amma Ramal, son vaxtlar daha çox, belə deyək, mahnıların təkrarlanması filan haqqında çoxlu söz söhbətlər gedir ki, eyni stil yazırlar, bəstəkarlar, eyni formatdadırlar və yaxud da ki, hansı, məsələn, xarici bir kompozisiyanı götürürlər, mahnını götürürlər, onun demək olar ki, kantanı saxlamaq şərtilə göyə aranjrov qeyirlər, üstünü dəyişirlər, olur yeni mahnı. Bax, bunlara münasibətin. Münasibət normaldır, yaxşıdır, baxıram, amma əgər öz musiqimizdə çızıqdan çıxmamaq şərti ilə. Xaricim, onsuz bugünkü müasir musiqimizdə, gənclikdə mütləq ki, DJ-lərlə çalışırlar, onu tələb eləyir insanlara çoxu. Ritim. Amma mən, məsəl üçün, babam aşıq olub, atam xanəndə, bibim Mələk xanım Məybova. Bəli. Mən nə qədər də istəsəm də çalışıram ki, öz milliliyimizi öz mahnılarımda qoruyum, saxlayım. Hansısa bir türklər demiş ki, nəğmədə, namədə, xırdalıqda, yəni pop musiqisidə, amma mən orada elə oxuyaram ki, aşıq musiqisinin xırdalıqlarını verərəm o pop musiqisinə. Yəni çalışıram ki, mənim öhdümə düşən budur ki, çıxmayaq kənara. Amma gündəmdə olanlar da ki, maşallah. Bu mikrofon, bu sən, bu da bizim gözəl ansamblımız. Və gözəl Eren qrupumuz. Buyur. Ürəyin nə istəyir ifa ilə? Gəlmişəm otağına Qara gələm oyadam səni Nə gözəl xərq eyləmiş yaradam səni Qara gələm yaradam səni Qara gələn aradan səni
Devam edelim Samir seninle. Repertuar zengindi. Rus, harici belə deyə, repertuarlar, her hansı bir mahnılar, o mahnıları yeniden bəzilərini aranjman edirsən, bəzilərini yeniden hazırlayırsan. Ve elbette ki, Azerbaycan bəstəkar mahnıları, xalq mahnıları, yani mahnıları demezdim, çok az olur. Az olur, ama var. Ama olub, mən deyərdim çoxdan 12-13 il bundan qabaq 1-2 mahnı. Ama daha çox bəstəkar mahnılarını daha çox bəstəkar mahnılarını üstürüm. Çünki mən sırf pop ve estrada üslubuna üst tutmuşam. Ona göre de belə də devam edirəm. Bax, indi hal-hazırda dedin ki, Ramal'ın bir neçə mahnılarını hazırlayırsınız. Bundan əlavə bir başqa mahnılar da hazırlayırsınız. Sən elə gəlmir ki, xarici yəni bu mahnılarla da məşğul olmaq lazımdır. Yoxsa? Yox, mən düzün deyim, bu coverlar artıq əcnəbi musiqiləri daha deyərdim yazdırmıram, heç eləmirəm də. Çünki istəmirəm. Özümün şəxsi bəstəkar mahnılarını istəyirəm daha çox.
Onlar onsuz da ne zaman isteseler ifa edecek. Bak son zamanlar böyle bir tendense yaranıp ki aslında show business'te böyle bir şey kalmayıptı. Esasen toy biznesi başlayıptı. Büyük bir rüsvet alıp yani daha geniş. İster show business'te olanlar ister olmayanlar da hamısı girişip toy biznesi. Sen de bu vəziyyət necədir? Bu sualı mənə hər kəs verir. Təbii ki, mən də gedirəm bu toylara, amma belə deyərdim. Bu seçmə toyları olur. Özün etiraz edirsən, yoxsa yəni sənin üslubu sevən insanlar yalnız? Daha çox mən belə deyərdim. Yox, təbii ki, çox olub və əvvəllər daha çox olub təkliflər ki, mən bütün toylar aparım belə, amma mən bunu etməmişim. Mən bilirəm ki, Ramal ansamblla birlikdə bütün toyu aparmaq filan, yəni onun üçün heç bir problemi yoxdur, amma sən məclislərə də düşmüşsən. Amma sən son illərdə ümumiyyətlə mən sırf gəlib yarım saat, 40 saat iştirak edim, çıxıb gedirəm. 40 saat? 40 dəqiqə. Hə. Qorxdum. Qorxdum. Nədir Ramal, niyə sakit dayanmır? Həftəlik gedir də bir toya. Amma səndə amma yaxşıdır da 3 saat 4 saat bununla da yola verə bilirsən. Nəyim vallahi. Yola vermirik yaxşı mənada amma bir elə 6-da cəmaata hə bütün dədə babadan 6-da yazırlar ki filan şarlıq sarayına gəlin. Hamı 8-in yarısı gəlib çıxır. 8-də biz başlayırıq. 9-un yarısı 9-a qədər ifa edirik. Ondan sonra sənətçilər buyurur yarım saatlıq, 40 saatlıq, Zamir buyurur yarım saatlıq. Yedilər evdə dincəlirlər, mən hələ ki oxuyuram. Və sonra da, bax, toylar necədir? Çoxdur ya azdır? Allah millətimizə xoş firavan günlər qismət eləsin. Oğlanlar evlənsin, qızlar dərə geçsin. Biz də gedək çalıb oxuyaq. Bəs mahnıları nə üçün, yəni məhz nədən irəli gəlir ki, mahnılar səndə, səndən alınan mahnılar baha başa gəlir deyirlər. Valla, ən baha verəni yadıma salsız, mən deyərəm ki, o nə, hansı suala görə deyirsiniz onu. Məsələn, deyirlər ki, əgər Ramalda mahnı alırsansa, haradasa 7-8 mindən aşağı mahnı yoxdur. Samirdən soruşun da. İndi Samir bəlkə ola bilər ki, bunun gəliri toydan deyil. Yaxşı ki, mən özüm bəstəkar olmuşam. Öz mahnılarımı özüm yazıram. Yoxsa valla toy zat da yoxdur, gedib harada qalacaqdı yaxşı mənada. Ona görə mən qınamıram o gənd çıxan insanların çoxsun. Biraz Allah tala onlara imkan yaratsınlar ki, düzgün adamlarla çalışsınlar. Düzgün insanlarla çalışanda, istər prodüsörü, istəyir musiqiçisi, onda çox gözəl olur. Onda o verilən pulda həm mənim halalım olur, həm də o insana xeyir gətirir. Elə bir xatmanı yazır ki... Fərq nədədir, Ramal? Fərq nədədir? Nəyin fərqi? Digər mahnılardan sənin qiymət baxımından... Mən çalışıram türk musiqiçiləri ilə, bizim öz yerli musiqiçilərimizlə. Alt yapım deyilən bir şey var. Məsəl üçün, bir 1500-ə gəl belə xırda-xırda açıqlayaq elə... Millətimiz də bilsin ki, bir 1500-2000 bu alt yapımına gedir hələ bizdə. Göndəririk Türkiyəyə. Türkiyədə 12-14 nəfər skripka çalır. Hərəsi 100 dollar pul istəyir. Bu 100 dolları 10 nəfər çalsa, vırırsan, yenə gələr çıxır 1800 manat. Bir 5000 lirə rəsxoda gedir. Mən də bir incə sənət insanı kimi... Hələn, gecən, gündüzü... Heç bir də görsün ki, heç gecə də yazmaq olmur. Kifleti yazıram bu ay, üstündən 2 ay keçir, nəqarət gəlir. Elə də olur ki, elə ikisi bir yerdə olur. Yəni, elə yola verdi olmasın. Çünki musiqiçilərimiz də, müğənnilərimiz hamısı ağıllı, bilir pulu nəyə verir musiqiçilərdir. Yəni, həqiqətən o qanarar ona görədir ki, altında imza var. Əziyyət, yalnız əziyyət. Həm də imza var. Yəni, mən kimlə də mana hazırlaya bilərəm. Bir dənə akordla, bir də hansı bir musiqiçilərimizlə girərik. Hərəsində yaxşı mənada musiqiçilərimiz bilir. Yəni, 1500-2000-ə... Onda bizdə layiq olmayacaq. Onda da sən deyirsənmi ki, orada qeyd eləmək ki, bu mahnı mənimdir? Elə təkliflər olub, heç vaxt qəbul eləməmişəm. Deyib, bəs sən Allah, sən yaz mahnını. Bəs deyirəm ki, kişi, mən bu tərz mahnı yaza bilmirəm da. Biraz bayağı deyək, belə ucuz mahnılar. Deyir, sən nəyə lazım, sən yaz, qurban olun. Mən orada adı başqa deyirəm,
elə bir şey ola bilər, qətiyyən. Mən özüm bir musiqiçi kimi ona izin vermərəm ki, mənim deməli onda mən millətimi mən qoruyuram. Belə çıxır o 2000-ə, 3000-ə bayağı mahnını satım. Hatta mənim getməsin, Ramal oldu bomba musiqiçi. Qıraqdakılar sövkə uğranır. Ona görə mən, o, biz hamımız üstündə dayanmalıyıq. Verilişin baş sponsoru Milano Mebel, sponsorları Masla Dobra Yağları və Əli Əhməd Şirniyyat Evi. Ramal İsrafilov bayağı mahnılara bəstəkarlıq etməkdə ittiham olundu. Hörmətli bəstəkarlarımız var. Gizlincə ona mahnı yazdırır, mən qulağıma çatırdım. Üzeyir Mehdizadə də bostanı tuşlananlardan oldu. Belə bax, belənçi adamlarla gülüşlə dolu danışmaq lazımdır. Bu dəfə Niyam Salami. Hata, şərkət damırdan da. Umar Qədimova. İlahi təndən, illədənə təndən. Elnare Abdullayeva. Asana pişirleme yaxşı yaxşı bəs. Və Alim Qasımov. Bilmayan manyan. Parodiya olundu. Ramal İsrafilovun ağlını başından alan al. İlk dəfə tanış olduq da burada. Ya, ona görə geçib oturmuşsan orada. Dilarə Qasımova bu münasibətə nə reaksiya verəcək? Yaxşı ki özüm dostlaşdım. Burada sonra deyəcəklər ki mənim əlimlə dost olub. Xanım sənətçi gündəm zəbt edən açıq-saçıq şəkillərindən də danışdı. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendləri artıq Bakıda. Milano Mebel'də. Evimizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel'də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş də edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarlarda təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, bunun üçün yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrələri 055-625-6565, 050-496-0001, 012-564-2260. Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel, sponsorları Masla Dobra Yağları və Əli Əhməd Şirniyyat Evi. Sən bayağı oxumamalısın, sən gəl, o insan var, deyir, mənim pulum bir dənə elə mahnı yaz ki, rəqsanə stilində oynusun, mənə toylara, inanınmı, inanın, bəbə elə etə. Hə, onda da yenə də bizi dəvət edən insanların arasında elə adamlar çıxır, deyir ki, o mahnını oxu, mən də deyirəm, bayağı mahnı oxumayacaq, məcbursan oxuyursan. Onda da bəs havaq düzələcək, musiqimiz havaq rəndələnəcək, havaq düzələcək. Mən də oradan yazdım, o birisi də oradan yazdım. İndi bu dəqiqə daha çox deyirlər ki, məsələn də, belə deyək də, Ramal, sizin kimi bəstəkarlar artıq bugün yetərincədir ki, qiyməti də... Valla, mən utanım isə bəstəkar deyəndə. Qiyməti də, yazısı da... Mən gənc musiqiçiyəm, amma ürəyimdən gələn mahnılarımı ifa edirəm. Sağ olsun o böyüklər, dəyərlilər, evdəkilər, yaxşı mənə böyüklərimiz. İndi əgər bunun adı bəstəkardırsa, mən əslində istəmərəm mən o söz desin. Çünki mənim müəllimim baxır, mənim müəllimlərim var, bəstəkar, Vaqif Gərayzadə var. Biz bəstəkar deyilik, biz mahnı müəlliflərinin, nə bilim, müasir zamanəmiz üçün çalışıram ki, bəstəkar olam. Çalışıram ki, gözəl musiqlər olsun ki, təsdiqliyim. Valla, mənə kimi deyəndə varsa mənə kimləri. Bax, bu qədər təvəzzükarcasına danışırsan, amma bir dənə şey var ki, bu günləri daha çox reytingdə olan mahnılar isə bunlardır. Belə deyək də, musiqili meyxana tipində olan mahnılardır ki, onlar daha çox sevilir, onlar daha çox dinlənilir, onlar daha çox bugün gündəmdədir. Bu var. Niyə? Bu reallıqdır. Niyə? Onun üçün o peşəkarcasına görülən işlər bir növ kənara qalıbdır, kənarlaşdırılıbdır.
Biz öz üzerimize düşen təbliğatı biz de edirik. Ama tek bizle iş bitir mi? Ama onları təbliğat eden daha çoktu. Böyle. Ben böyle deyirdim. Bir ara haber düştü ki 20 yanvar dairesinde ne kadar taksiler var. Onların içinde o köv, ümumiyyətlə kaset bırakmayacaklar. Vallahi oradan keçirse ancak böyle var. Cahini bir can gelle verem büstele. Eşte verem ne öldürem. Karabala tahtarıram. Bütün mahnılar da bu mahnılardır. Adam küsür öz gənzliyinə ki, bəyən biz onda beləyik, bizim musiqilər belədir. O gənclərə də mürasim, bir lağ üçün də qulaq asırlar. Zarafat yanına, ha-ha, hi-hi də qulaq asırlar. Biri zarafat sən qulaq asır, ikincisi bu şey məcbur o yeridir beynine, üçüncüsü də xaricidir, gəlidir ki, Azərbaycan musiqisi budur. Gelirsən diskotekaya, xarici Azərbaycan mahnısı buyur, belə şey. İki bələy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 lə
deyirəm. İstəyirəm ki, güləsiniz. Belə bax, beləncək adamlarına gülüşlə dolu danışmaq lazımdır. Qoy, baxın. Mən bu yaxın düzəlsinlər. İnstagram səhifəmdə belə bir... Bu haqda yazmışdım. Bir bağlıca sətirlər yazmışdım. Musiqi nəişəsi min sevgili canana dəyər. Əsəri naleyini Arif üçün cana dəyər. Əli Vahidin qəzəliydi. Və arxasıca yazmışdım ki, kimdir bunlar? Azərbaycan musiqisini bərbat günə qoyanlar. Hanı Azərbaycan musiqisi? Nə istəyirlər? Məqsədləri nədir? Çünki Ramal demişkən, bax, onlar ritmləri davam etməyə. Ramalın hətta bir mahnısı var. Mən çox sevirəm, orada biraz hind ritminə bənzər ritmdir. Çox sevirəm o mahnını. O başqa bir şey. Amma doğrudan da bax, belə əcayib bir ritim. Qıt-qumur, qıt-qum. Bunlar nədir belə? Başa düşmək olmur. Bax, indi bir nəfər gələ bilər, deyə bilər ki, Samir, mən sizin böyük fanatınızam. Nə qədər xərc var hamısını çəkirəm. Buna bənzər bu mahnını ifa et. Həyatı boyu, heç var. Etməmişəm. Onun yerdə mən də cavab verə bilərəm. Etməmişəm və etmərəm də. Və olub da. Elə təkliflər olub. Baxırsan pula, deyirsən, vay, dədə, vay. Pula bax, baxırsan sənətə, sözü balına kəsim. Qalırsan burada. Deyirsən, bəlkə 300-400 olur kəsən oradan. Valla o qədər belə şeylər olub ki? Yox, amma etmərəm. Çünki mən özümü küstürə bilərəm ən birincisi. Əgər onu ifa etsəm. Bir möhkəm danışmən deyişdir. Heç bir məvacibə görə, pula görə bunu etmərəm. Tübbədüz. Nəyə görə etmələyəm? Hətta elə adamlar var ki, pul verir, o hörmətli bəstəkarlarımız var. Gizlincə ona mahnı yazdırır, mənim qulağıma çatıb bu. Çox hörmətli insanlardır, ad çəkmərəm. Yəni, tanınmış bəstəkar dostlarımız var, onlara hörmət edirlər ki, bu mahnını mənim ünvanıma keçirdi. Bir ara mən dedim, yaxşı biznesdir, bəlkə qoşulun buna. Sonra gördüm, ən pis mahnım ən əla mahnı çıxır, dedim. Mədə yox, heç satmıram, özüm oxuyuram. İstəmirəm. Özüm ölüm, olub belə bir şey. Demişəm, qoy bir mırtan bir mahnı yazım. Gəlib o mırt mahnı çıxıb, mənim hansısa bir... Gözümün ışığı axı demənə de, görüm arıda qalmısan. Nə qəşəy, bu mənə elə özü oxusam, o tozat gətirər mənə. Doğrudan da. 10 mini verirsən, çəkirsən qırağa, deyirsən ki, yox, mən istəmirəm. Millət sənə toyuna dəvət edir o gözəl mahnının sayəsində. 10 min yox, 10 minlər qazanırsan yaxşı mənada, hörmətlə bərabər də. Bəli. Bax, indi hər zaman olub, amma son illərdə daha çoxdur. Belə deyək, kiminsə övladının adına, kiminsə xanımının adına. Elə də olur. Bunlara görə də mahnı yazılır. Amma zövqlər fərqlidir. Tutaq ki, elə bir insan var ki, o sənin yazdığın bu tip mahnıları deyil də, o dediyin digər variantda olan mahnıları sevir və o cür mahnı istəyir səndən. Bəli. Bu sifarişdir. Sifarişlər də var, amma mən məsəl üçün bir çox uşaq adlarına mahnılar yazmışam. Birini Röyə Ayxan oxuyub, Ayan. Ayan, ayan şirin, ayan baldan. Yəni elə etmişəm ki, həm ürək vurmasın, o vaxtı niyə arzu qızım? Ay, mənim arzu qızım. Gör, indiyənə qədər bu mahnılar sevinir. Mən o sifarişlə mahnı yazsam da, mütləq o sifarişçi ilə, atası ilə, anası ilə, nənəsi ilə, babası ilə danışıram ki, siz istəyirsiniz bu mahnı gündəmə gəlsin, istəyirsiniz bu efirdə olsun, deyir, bəli. Deyirəm, o zaman gözəl iş
ortaya getirmeliyim. Gələ bir şair yazmalıdır o sözü ki, Ayandı, Nuraydı, nə bilim hansı xanımların adına, bəylərin adına isə o illərlə kiminsə evində də o adına səslənsin. Ay, necə ki, Esmira mahnısı vardı, Cəmilə mahnısı vardı. Bəli, bəli. İndiyə qədər onlar Aydın çıxdı da, Aydın müəllifi oydu da. Deyəsən öz qızlarına, övladları üçün yazmışdı o adları ilə. Amma görürsən ki, bugünə qədər qalıb və hər kəs də bu mahnıdan hələ də bəhrələnir, hələ də dinlənilir. Amma mən baxıram ki, maşallah, var, yetərincə çox gözəl musiqiçilərimiz var, dəyərli musiqiçilər var. Biz Kamoşto Balito Tatomi Qavaret Rusların bir söz var, kim haradan yaraldı oradan danışır. Yəni biz də ən çox elə yerlərdən narahatıq da, ona görə danışırıq. Mən amma bir şey deyəcəm. Deməli, istəyirəm Samir bir ifa etsin. Həmin vaxt ərzində, sən burada bir onluq düzəltməyi istəyirəm. Onluğu düzəldim, yoxsa onluğu düzəldim, onluqdan sonra çıxardıram kimisə? Yox, bir onluq da, indi gör. Qorxu, belə şeydir. Hə, bir onluq yarat. Heç dəxli var. Bu sənətçi dostlarımız, şəkillərimiz də bir... Özüdür. Hə, birinin şəklini qardaş çıxardıb ortalığa qoyan kimisə hələ düşman olur. Hələ şəkil görsədir, yəyə şəkil. Yox, mən düşmənçilik üçün demirəm. Biz sizdən danışmaq, sadəcə olaraq, mən söhbəti nəyə görə bura qədər gətirdim? Janr məsələsi var, başa düşdün, ifa tərzi var və sən də yetərincə profesionalsan, ona görə də sənin fikrivi bilmək istəyirəm. Mən hələ ki, mövzunu tutmadım. Eyb yox, sən çünki ifanı tutmaq lazımdır. Mən istəyirəm bu ifa haqda danışım, bayaq danışdım, sözləri və musiqisi. Ramal İsrafilova aid olan İnsafsızlar mahnısı. Əla, buyur can. Sensiz ölüm, sensiz emmem, sensiz emmem, sensiz yenem. Solan gülüm, sensiz ölüm, sensiz emmem, sensiz emmem. Sensiz yanım Can evimden vurdular İnsafsızlar seni benden aldılar Göz bebeğim uydular Işıksızım kimsesiz tek Sen demem
Seslenir. Teşekkür ederim sana bir daha bu mahnıyı. Halife ile misen. Çok sağ olun. Teşekkürler. Sağolun canınız zaten. Süper İfa. Sağ olun. Demek Ramal. Bunlar hakkında yok. Onlar hakkında birazdan danışacak ama bir konağım var. Onu da davet etmek istiyorum. O da gelsin. Belki bir öyle. Gel bir yerde davet edelim. Gel bir yerde davet edelim. Gel. Ya ənənəni pozmaq olmaz. Bugünkü bugünkü verilişimizdə adət ənənəmizi pozmaq fikrimiz yoxdur. Beləliklə. Beləliklə Kazımova gəlir. Amma Dilarə. Dilarə Kazımova. Hoş gəlmisən. Buyur. Hoş gəlmisən. Mən istəyərdim ki, bir ifa olsun, sonra oturaq. Çünki söhbətimizin elə maraqlı məqamında gəlib çıxmış sanki. Bir ifa. Hə, çünki bəlkə də bilməyimiz qalma qalın tən ortasına düşəcəksən. Aha, yaxşı. Ondan mahnı geçsin. Bəli. Alqış, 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 alqış. Elə bir ki, mən sizi görəndə mən də dəməm. Çox gözəl. Təşəkkür edirəm. Benimliyiz, super. Biz ilk dəfə də efirdə tanış oluruq, əziz dostlar. Hə, bəli. Amma izləmişəm bu xanımın çıxışları. Təşəkkür edirəm. Buyur. Sağ olun. Buyur, əyləş. Necəsiz? Sən dedin, gəl, gəl. Otur mənim yanımda. Gəl, gəl, dəm olmuşam. Necəsən? Mən yaxşıyım. Siz necəsiniz? Təşəkkür edirik. Biz hal-hazırda, belə deyək, bir onluq təşkil edirdik. Yəni, yadımdan çıxmıyor. Hə, onluq təşkil edirdik ki, müğənilər arasında onluq. Və bu qədər şəkillərin içərisində, bu qədər şəkillərin içərisində. Bəli, bəli, bəli. Ay, sağ ol. Yox, yox. Həkim baba, mənə deyilən görün, bugün yani... hansı şov biznes nümayəndəsinin adı qalıma qalsız çıxacaq. Verilişin baş sponsoru Milano Mebel, sponsorları Masla Dobra Yağları və Əli Əhməd Şirniyyat Evi. Bu dəfə Niyam Salami. Hata, şərkət damırdan da. Umar Qədimova. İlahi təndən, illədən nətən. Elnarə Abdullayeva. Əsana pişirləmə, yaxşı-yaxşı bəsdir. Və Alim Qasımov. Bir mayan, mayan. Parodiya olundu. Ramal İsrafilovun ağlını başından alana.
ilk defa tanış olduk da burada. Ya, ona göre geçim oturumuzdan orada. Dilara Kazımova bu münasibete ne reaksiye verecek? Yaxşı ki özüm dostlaşdıq. Sonra deyəcəklər ki, mənim əlimlə dost olub. Xanım sənətçi gündəm zəbt edən açıq-saçıq şəkillərindən də danışdı. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiye'nin ve İtalya'nın meşhur klasik ve avantgard mebel brandları artık Bakı'da. Milano Mebel'de. Evimize mebel aktarırsınızsa Milano Mebel salonuna baş çekmeden karar vermeyin. Milano Mebel'de evinizin təmir ve dizayna uygun hazır mebeller seçebilirsiniz. Ve hatta beğendiğiniz mebellerin ölçü ve dizaynına uygun sipariş de edebilirsiniz. Mebellerle yanaşı burada İtalya istehsalı olan çılçırak ve ev aksesuarlarda təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, bunun üçün yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrələri 055 625 6565 050 496 0001 012 564 22 60 Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel. Burada 20 değildi, hardasa 30-40'lıqdı. Yani 40 gün meselesi vardı da. Ha, ama indi onluqdan danışaq. Buyur. Ne danışım? Göster görək, o onluqda kimleri seçmişsən? Bak, hatirə dostumuzdu. Aha. Hatirə. Hatirə nə? Hə. Ondan sonra... Vay. 10-cu yerdə hatirə. Sonra? Hə. 9. Doğru da, oy da, yaxşı yadıma saldınız. Deməli, 9-cu yerdə xatirədir, hə? Yox, 10-cu yerdə xatirədir. 10-cu yerdə xatirə. 9 da olsun, 9 da olsun, 100% olsun. 9-cu yerdə... F.A. Mən mahnılarımı oxuyan xalq artistlərimizdən biri. Sonra? Yəni, ondan sonra olsun... Bəylər, Aygün bəylər, gəlsin Elnur, neçə oldu? 10, 9, 8, 7. Bəli. 7. Ah, kıyamam abi. 7, 8 olsun Röya Ayxan. 6. 6. Röya da mənim mahnılarımı gözəl ifasılarından biridir. 6 olsun... Neçə olur? 5-ci yerdə idi. 5-ci yerdə olsun Kazımova xanım, Kazımova, Aygün xanım Kazımova, Dilarə xanım Kazımova. Düz seçdim də mən. 5-ci yerə. Onlar heç nə komentari demeyim bu. Hələ yox, sən deyəcək vaxtın var hələ. Ardınca gəlsin. Ay, kıyamam abla. Gəlsin, eybi yox, gəlsin. Brilliant xanım Dadaşova. 4-cü yer. 4-cü yerdə olsun Brilliant xanım Dadaşova. Olsun, 3-də Sevda Yahyeva. Bu yaxınlarda təzə mahnısını yazmışam. Bəlkə də ona xatir, bəlkə də 3-ə gəldi çıxdı. Yaxşı mənada. Seva, sən qoydun bura. Ayrıca. Qalıb əlimdə 2 nəfər şəxs. 2 nəfər şəxsin birinin mənə... Çox dəstək olub, yaxşı mənada. Bir mahnısı ilə mən insanlar tərəfindən sevilmişəm. Ona görə gördüm, həmən istədim onu. İndi Samir yanımdadır. Samirlə Ezra Seyidcanın şəkilləri var əlimdə. Mən istəyərdim xanım olduğuna görə Samiri, Ezra xanımı qoyaq birinciliyə. Əcəb verirsən. Bəli. Bunu onluqda da qoysaydı, onda da yerləşdirsəydi. Buradan bura, ocaq, bax, küsürsən. Yaxşı, küsürəm. Hədi. Sözünüz dala qaydar. Yaxşı. Eyzə xanım olsun birinci, ikinci də olsun Samir Cavadzadə. Bu qədər. İndi Fatihəm verin, duraq. İndi... Bax,
neye göre dedin onu? Özellikle çok garibi bir formada. Kurban bu şekil daha mı düzgün o dünyada da? Şimdi neye göre dedimse içimden geldi dedi. Hansıza belli bir şeye göre demedim. Ölüye de rahmet var, diriye de rahmet var. Yığıştırın bunların hamısını buradan. Sağ ol, kurban olun. Benim sözüm düşmez. Sen bu onluğu... Yoktu. Sen bu onluğu... Sonra birden... Ha, sen de... Ha yaxşı, ha yaxşı. Sen niye orada gittin oturdun? Dilara Hanım'ın giyimi, Dilara Hanım'ın səhnə mədəniyyəti, Dilara Hanım'ın bugünkü ilk dəfə tanış olduq da burada. Ha, ona göre geçip oturmuşsan orada. Ha ha ha. Sen, ona bak. Kim ha? Mən ağın üçün ağın. Karşıda bak, deyir, məni araladı ki, mən geçim bu tərəfə. Siz dostsuz da. Ha, her zaman görüşüp danışa bilərsiniz. İndi... Yaxşı ki, özüm dostlaşdım. Burada sonra deyəcəklər ki, mənim əlimlə dost olub. Ha, belə şeyler, ha, şey, belə şeyler var. Belə şeyler var. Plankası plank aslında dost eləmişəm. Aha. İndi sən eləmişsən deyə onlar dost olmasın. Hadi eğer eğer sen ondan danışmırsan sen onda o da danışmamalı. O da danışmamalı. Ama şu bizde böyle şeyler var. Kendiler kulak o yakışıklı şey. Böyle şeyler tez. Şimdi sen belediyede bunlardan daha sonra gelen gelmişsen bu gündeme belediye ve bu şeyler artıklamasıyla senin başında olacak. Ya ben sadece çalışıyorum gelişmeme böyle bir sebeplerim. En birinci menüş. Sen onsuz da hiç kimse danışmama. Sen onsuz da öz aleminde olan o, adamsan. Ben seviyorum bunu böyle. Öz üzerimde işteyim, özüme bakın. Bu en vacip bence. Bu yakınlarda bir layihəni gördüm sosyal şebekede. Ki yuxudan durdun, nə bilim, getdin, fırlandın, gəzdin. Kredirsiz. Hə, yəni ki, əslində baxımda elə bil ki, kimsə özü haqqında nəsə çəkib, amma sonra baxırdım ki, yox, bu əslində klipdir. Hı-hı. Yəni, bu yeni bir tərz, yeni bir format, özünə məxsusluq filan, bundan irəli gəldi. Amma elə o günün axşamı da gördüm ki, sənin şəkillərin bütün sosial şəbəkələrdə yayıldı ki, ay, Allahın aman günü. Günüdür, bu kızı giyindirir, bu soyunduyor, soyunup gedir. Hara gedirsən soyuna. Siz məndən soruşursun ya da... Yox, mən sizdən soruşuram. Çünkü biri var ki, mən orada yazaydım ki, bu kız niye soyunur? Bir de öyle karşımda eləşmişsən de. Kimi giyinir? Ha. Ya, birinci klipe qayıdaq. Biz Murad Arif'in klipi çıxardım. Çok beğendim, çok hoşumuz. Ve biz elədiyik iki tane istoriya. Yani biz özümüzü orada... Prinsipi oynadık. Ona göre ki, səhər dururuq. Bütün günü biz göstərdik. Yani sevgiler günü günə biz eləmişik onu. Yani, belki bu soyunmağın nəticəsidir ki, bu ikisi bir-birlərini qırırlar sənin yanında əyləşməkdən ötürü. Keçib biri kresloda əyləşmir. Görürsün, nəticə var axı bu şəkillərdən sonra. Görürsün, nəticə var şəkillərdən sonra. Ay Samir, istəyir keç oradan əyləş. Ona bak. Getdi. Yox, işte sen dur abi, gözü yapıştırdın. Bize rahat değil, narahat olma. Rahattı, onlara rahattı seninle böyle eyleşme. Can. Bana da hoştu. Çok aha. Aziz adamlar dünyada yok. Aha. Onlarla birlikte oturup. Bak, artık bu dem olmuş amanısı. Ha. Yani bir nezir salak, bir ay var, ay yarım, iki ay. Ha, o kadar var. Bakın, ben musiqiçiyim, Instagram sayfasında veya Facebook'ta gəzişərkən bir kız çıxdı qabağıma, üz istəyirəm, yaxşı mənada. Ki, aa bu nədir? Bizim köhnə mahnıdır, dem olmuşam. Bak, hanım orada gələndə də mən mahnını artık bilmişdim, dərdən idim. O bir ayın ərzində... Hiç Murad Arif'in olan klipi demirəm. O da çok güzel, o da ikinci bir uğurunuzdur. Bəli. Ama dəmi olmuş ama hansı fikirlə, hansı uşaqlarla, dostlarla, musiqiçilərlə, mütləq ki bunlar musiqiçilərlə bir yerdə oturmuşsunuz. Səhv etmirəmsə Rüstəm sizə inanın. Bu Kəkilimutu da, Kəkilimutu filmin soundtrack'i idi və Rüstəm Şiron və Aynur Axundadə ona çok güzel aranjuman ediblər bu mahnını. Çok fərqli bir. Mənim bunu ediblər onu bəli. Ona görə ki onlar təklif eləyəndə soruşdular. Meyhana mahnısıdır. Mən dedim ki, yəni Meyhanı mən çox sevirəm, amma özüm yəni bilmirəm necə oxuyacağım. Mənim üslubumda eləsəz daha yaxşı olar. Onlar evlər çox yəni sintez çox gözəl alınıb. Şərh yazmışdım sənə, təbrik edirəm. Hə, professional bir sintez alınıbdı. Amma nədənsə elə bil ardarına bax ikinci layihəni deyəndə sizə hətta qara mələklər adı da verdilər. Bu qara mələklər nə idi? Biz qara paltarla sadəcə gəlmişik ona görə. İndi ağ mələk mənə deyə demək olar. Qara mələk yoxdur. Harda? Hə, o Eurovizyonda.
Ama ki yok, hakikaten de kara melekler dediler. Biz Murad Arif'den yani danışmadım ama ikimiz kara giyindi. Ve kara melekler. Ama hal-hazırda indi ağ melek sizsiz, kara melek de Samir. Ya filifilo, ya filifilo. Alınmayacağım. Bak gözü her. Bunlar bak. Nedir? İlan ağladılar. Ona bak, ona bak. Açalım, açalım. Ona bak da bakmam. Ellerim eline değmir ne vaktir. Bah bah bah. Güzel sanatkarımız Baloğlan Eşrafoğlu'nun gözüm mağlarına. Söz atıram da mı? Doyur oyur ellerim gitmeye budandan olsa. Söz olup vermeliyi dolarda olsa. Ellerim gitmeye budanda olsa. Söz olup vermeli budanda olsa. Sen benden ne kadar uzakta olsan. Ey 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 ey. Giderde sesini işitirem ben. Sesini işitirem ben. Sus sus gelsin. Mahnıların hamısı yani bütünlüğüne size ait idi, bildiniz onu. Onu hissediyorum da, kayırdayım. Yazık abi, belki ne istersiniz benden? Yani sen de hiç az aşın dızı değilsen Samir. Hiç ha. Ben de sakin sakin oturup sonra neyse değilim ben. Neyine ayrı öşen, belki ben sen eyleşesen bu kreslon birinde. Görürsen bunlar bu... Röşen, Röşen der benim yerim yakışıdır. Benle işiniz olmasın. Yani biz size mani olmuruk. Biz fikirleşir, biz nasıl canlı ifadelemek istiyordu fikirleşir. Ne güzel. Biz fikirleşir. Ne güzel. Biz de Ramal'a söz atırız ki bak. Ha? Buyurun, buyurun. Ramal, biz dinleyek. Verilişin baş sponsoru Milano Mebel, sponsorları Masla Dobra Yağları və Əli Əhməd Şirniyyat Evi. Bu dəfə niyəm salami? Hata, şərkət damırdan da. Umar Qədimova. İlahi təndən, illədən ətən. Elnare Abdullayeva. Asana pişirləmə, yaxşı-yaxşı bəsdir. Və Alim Qasımov. Bir ayam, manyam. Parodiya olundu. Tanım sənətçi, gündəm zəbd edən açıq-saçıq şəkillərindən də danışdı. Bütün bunları Sayqa ilə bu axşamda izləyəcəksiniz. Sayqa ilə bu axşam proqramının baş sponsoru Milano Mebel. Türkiye'nin ve İtalya'nın meşhur klasik ve avantgard mebel brandları artık Bakı'da. Milano Mebel'de. Evimize mebel aktarırsınızsa Milano Mebel salonuna baş çekmeden karar vermeyin. Milano Mebel'de evinizin təmir ve dizayna uygun hazır mebeller seçebilirsiniz. Ve hatta beğendiğiniz mebellerin ölçü ve dizaynına uygun sipariş de edebilirsiniz. Mebellerle yanaşı burada İtalya istehsalı olan çılçırak ve ev aksesuarlarında təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel'dən olsun. Milano Mebel'də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, bunun üçün yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrələri 055 625 6565 050 496 0001 012 564 22 60 Milano Mebel. Verilişin baş sponsoru Milano Mebel. Bir
Yanımızda ola biz bu pozitivliyi niye bırakmayaq insanlarımıza? Ama onu da nəzərə al ki, qara mələk də ortada eləşir. Əşi daha bunu Allah öldürsün, niyam səlamı demişkən. A kişi, hada, gel get da buradan da. Ver gör. Qaqaş, əl üstdən mikrofon tapıb götürə bilmirik. Deyirəm, əşi sən mikrofon götürmə, get kəpkir al əlvə. Gir. Ay dede vay, indi benim bu sözüm. Ne olar ki? Seni öldürəcəm. Ne var ki burada? Onsuz da indi, Türkiye'de. Ben dedim ki, onsuz sen restoran işledi. Subut elə mən demişəm. Onsuz Türkiye'de indi restoran işledir. Biznesle məşğuldur. Bir elinde kəpkir, bir elinde mikrofon. Saygıdaki bir himə bətti. Bu dəqiqə götürüb açacaq, tökəcək senarını. Mən başqa adamla danışam, başqa adamla. Bu sənə qızı kəsərəm. Ayca. Özüm ölüm. Amma mən sizin düz deyirdə çox gözəl də aşpazlığı var. Burada nə var ki? Biri ot deyir, bir də şey üstünə dökülür. Biz nə var ki burada? Hələ başqa bir neçə... belə deyək də, tanımışlar var ki, sən onları daha çox qəşəng improvizə eləyə bilirsən. İmprovizə bilmirəm, amma parodiya eşitmişəm. Parodiya da eləyə bilərsən. İmprovizə o necə eləyirlər onları? Belə, yəni öz sözlərinlə filan. Samir, bilirsiniz siz İlhamə xanım Quliyevanı necə parodiyalar? Allah rəhmət eləsin ona. Hə. Ona əvvəl eləyir. Samir, bilirsiniz Xumar xanım Qədimovanı necə parodiyalar? Aha. Gəz yaşaqdın, Latif dən dən dən. Nətər qurusu kəsərəm. İlahi dən dən. İlə dən dən. Aman istəyəmə. Yox, istəyəmə. Mən bir söz deyim, mən bilmirəm. Bunu bir dəfə, 12 il bundan qabaq etmişdim. Amma çox böyük bir incirliyə olmuşdu ki, siz məni niyə parodiya elədiniz? Amma indi də olmayacaqdı, üstündən 12 il keçib. Elədim, bir ağızda olsa etdim. Hə, buyur, buyur, ay Rama. Buyur, biz səndən gözləyirik, Rama. Rama, biz səndən gözləyirik. Görün, bu, kim var, ey? Kim var? Bu Elnarə qadoyalarım, bu Allah sən saxlasın. Elnarə qadoyalarım, bu qadoyalarım, mən yerim, mən müəlliməm olub da. Sənə düşünləmə, yaxşı-yaxşı, bəs, get ötür vəz. Öləm, don danışmaqdan ötürü. Bir oxusun, 100 adam ağlasın. Ey həzərəm, gələnə bən, yaranam mənə göndərin, ay, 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 ay. Deyir, bayli bu dəqiqə dəsmalları götürüm, hamısınızı zəhliyəcəm. Deyirəm, əsiyəm, bu da məni qul eylər, bu da mən, vay. Gör nə günə qalmışam, bəyənmir, bu da mən, ay, aman, ay, aman. Can, ay, məllimə, öpürəm sizi. Öz şirvanlığımızı istədim. Alim, məllim, ay, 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 mən gəlmişəyəm, həşsən, qoyunayaq, hey.
mən biləm ki, bu parodiyalardan sonra heç kəs əsl sənətkarlarımızdır. Biz onlardan öyrənib çalışırıq ki... Ama görünüşü güzel. Alim Qasımov süper. Sevgilim, her yaş kalmasa ey, varlık bütün efsanedir. Ey varlıkta İnsanlığa büyük yanet bir ayan manyan Aman aydan, aycan Getti de, ha bakalım öyle, bas da Ha, sağlıyorum Bas da Sağ olun Gençliğimle gelen de deyirler orada geçen iştirak edilmek lazım ki Ha Böyle, ha olabilirsin Bugün de özümü elə istedim ki, elə bil hansısa bir xanım üçün, bəy üçün. O gün olsa sənə süreci gedəyim. Amin. Al, dəmiyyədirlər, qonuşmasınlar. Elçi gitmək hazırsan? Ha, niyə? Hamı mən evləndirmək istəyir. Yox, elə özün necə, elə əldə ayaqdasan, elə belədə də pis deyilsən. Yəni, sakit oturmuşsan, yox. Hə? O gözlərinə bax. Hayır, amma onun gözlərinə bax. Dikli, ona bax, ona bax. Sən maat eynən. Hə? Eynən buradan efirdə hamı biləcək. Niyə? De. Nəyə deyim? De. Mənim utqam mənim. Ay, sağ ol. Deməli, gözü başqa qızdadır. Hə? Vaxtımız artıq tamamlandı. Biz sağlaşmaq istəyirik, amma bir ifa da olacaq. Ya istəyirsən tək ifa elə, Samir, ya bir yerdə ifa eləyin. Üçümüz bir yerdə ifa eləyin. Aynı olacaq biz istəyirsən. Onda siz fikirləşin, mən isə tamaşaçılarımızla sağlaşıram, çünki onlara deyiləcək sözüm var. Bugünkü qeymimdə yenə hər zamanki kimi, hər günkü kimi Nərgiz Butikdəndir. Təşəkkürlər, Nərgiz Butik. Çünki Nərgiz Butikdə istədiyimiz formada qeymləri əldə edə bilərik. Aksesuarları, çantalar, şallar... Ayaqqabılar, hər də ürəyin istəyir, hamısını əldə etmək olar. Hər ölçüdə, hər yaşa uyğun və onda qeyd edəyim ki, hal-hazırda Nərgiz Butikdə çox böyük endirimlər gedir. Bunun üçün də ora getməklə siz bir çox ürəyin istəyən belə qeyim, kecim, aksesuarları əldə edə bilərsiniz. Təşəkkürlər. Və beləliklə, buyurun əzizlərim. Saygəli bu axşam proqramının baş sponsoru, Milano Mebel. Türkiyənin və İtaliyanın məşhur klasik və avantqard mebel brendləri artıq Bakıda. Milano Mebel-də. Evimizə mebel axtarırsınızsa, Milano Mebel salonuna baş çəkmədən qərar verməyin. Milano Mebel-də evinizin təmir və dizayna uyğun hazır mebellər seçə bilərsiniz. Və hətta bəyəndiyiniz mebellərin ölçü və dizaynına uyğun sifariş də edə bilərsiniz. Mebellərlə yanaşı burada İtaliya istehsalı olan çılçıraq və ev aksesuarları da təklif olunur. Evinizə fərqlilik, gözəllik və keyfiyyət axtarırsınızsa, seçiminiz Milano Mebel-dən olsun. Milano Mebel-də qiymətlər fabrik satış qiymətləri ilə eynidir. Evinizi bənzərsiz etmək istəyirsinizsə, bunun üçün yalnız bir ünvan var. Milano Mebel. Telefon nömrələri 055 625 6565 050 496 0001 012 564 22 60 Milano Mebel. Oh.
varsa ona de. Milano Mebel'in baş sponsorluğu, Masla Dobray Yağları ve Ali Ahmet Şirniyat Evinin sponsorluğu ile saygı ile bu akşam təqdim etdi.